O kimin borcudur? O mənim balalarımın borcudur. Sizin borcunuzdur. Yəni sizin cibinizdən çıxılacaq onlar hamısı. Bizə Slavi bütünlərin acından intihar edən, dərman tapmadığına görə intihar edən Qarabağ qazilərinin puludur. Bir neçə gündür ölkə gündəmini deputat İqbal Məmmədova aid olan Relax istirahət mərkəzində Vergilər və Daxili İşlər Nazirliklərinin işçilərinin döyülməsi faktı zəbt edib. Hüquq şura Aslan İsmailov qeyd edir ki, deputat İqbal Məmmədov həmin istirahət mərkəzini Qarabağ qazilərinin puluna inşa etdirib. O bildirir ki, millət məmurların bu kimi korrupsiya əməllərinə etiraz etməlidir. Tək deputat yox. Yəni vəzifəli şəxslərin də bizneslə məşğul olmaq hüquqları yoxdur. Deputatlar xüsusilə göstərilibdir. Amma Azərbaycanda 125 Milli Məclisin üzvü var. Mən sizə əmin eləyirəm ki, onların 120 aktiv bizneslə məşğuldur. Qanun qadağan eləyir, amma ona görə ki, bu günlərim qanun ayaq altındadır. Biz deyirik, ha, normal ölkələrdə qanun şah olmalıdır və hamıya şamil edilməlidir. Olmur. Elə bu İqbal Məmmədovla bağlı baş verən hadisələr də onun bariz nümunəsidir. Necə olur ki, bir balaca dükan sahibi 100 manat vergidən yayınanda gəlib onu müflis edirlər. Amma bu adam milyonlarla obyekt, hektarlarla ərazidə yerləşən, sizə orada bir 50-yə yaxın deyəsiz ictimai yaşı obyekti var. Bu adam il ərzində səhv etmirəmsə 1000 manata yaxın vergi ödəyibdir. Bunu görmürdülər bu günə qədər. Əlbəttə, orada vergi işçilərinə qarşı, polis işçilərinə qarşı olan özbaşınalıq qınanılmalıdır və onlar məsuliyyətini çəkməlidirlər. Bu özbaşınalıqdır, qanunsuzluqdur, harımlıqdır. Amma kimdir günahkar? Günahkarı həmin o vergi işçiləridir, həmin o polisdir, həmin prokurorluqdur. Axı onlar indiyənə qədər niyə ayrı seçkiliyinə məşğul olurdular? Niyə hansısa bir müxalifətçinin bir çayxanası olanda dərhal onun üstünə çöküb bağlayırlar? Bu qədər obyektlər görmürlər onlar. Həmin o relax istirahət mərkəzi Azərbaycanın bir neçə gözəl göşələri var. Bir neçə. Elə birinci o Talış dağları. Leyrikdir, Astaranın bir hissəsidir. İkinci deyək Qusardır. Bu Gəncə zonasındadır. Yəni burada cənnət olan yerləri, meşələri, qır. Orada istirahət hektarlarla istirahət zonaları, tik, ona qədər görmürdü. Orada başçı yox idi, polis rəisi yox idi, vergi işçisi yox idi. Bunlar hamısı görürdü. Amma bizdə seçmi iləndir. Kimi seçəcək? Büyünlərin qurbanlıq quzu. Bu birinci tərəfi. Məsələn, ikinci bir tərəfi. Bir gün onlara başçılıq eləyən, yəni bunun hamısının başında durası olacaq şəxs baş prokurordur. Yəni bütün məhkəmələri idarə eləyən ədliyyə naziridir. Bunlar olmalıdır da, onlara qarşı tədbir görülməlidir. Deyək, aşağı instansiya qərar qəbul eləməyibdir. Rüşvət alıb, göz yumub, yuxarılar bilmirdi. Bunu mən sizə əmin eləyirəm ki, Zakir Qaralovda, Fikrət Məmmədovda, elə indiki yəqin ki, olmayıbdır vergilər naziri. Mikail Cabbarov. Amma əminəm ki, Fazil Məmmədovda həmin o relaksda dəfələrlə istirahət ediblər. Yeyiblər, içiblər, qonaqlıqları olubdur. Ya qonaqlarını oraya göndəriblər. Bunlar gözəl bilirdilər. Onun üçün ki, bunların hər biri böyük biznesmendir. Və yaqın hamı eşitmişdi də, bir gün də səhv etmirəmsə hələ ödənilməyibdi. Baş prokuror Zakir Qaralov Akord şirkətinin sahibi idi. Akord şirkəti beynəlxalq bank problemi çıxanda o bir müddət mətbuat yazdı bu barədə. 1 milyard dollar borcu var. O kimin borcudur? O mənim balalarımın borcudur, sizin borcunuzdur. Yəni sizin cibinizdən çıxılacaq onlar hamısı. Bizə Slavi bütünlərin
acından intihar edən, dərman tapmadığına görə intihar edən Qarabağ qazilərinin puludur. Həmin o İqbalın oradan yığdığı, yəqin ki, tək yığmır oradan, milyonlar, o Lerik cəmatının cibinə gedir. Xeyr, o Lerikli gedib orada bir dənə ağacı qıranda qışdan donmamaq üçün. Bir talış balası getsin, orada bir dənə ağac qırsın, 100 dənə vergi işçi tökülüşəcək üstünə, ya ekologiya, ya da ki polis. Onunla cinayətkar obrazı düzəldəcəklər. Bu günləri indi baş prokurorun dedim biznesi. Fikrət Məmmədov yumurta satır. Siyazən broylerin həm təsisidir. Və bunlardan nə gözləmək olar? Bunlar qanuna rəayət edə bilərlər. Axı bu barədə deyiləndə də özdə ən dəhşətlisi odur ki, bu tip adamların qulluğunda duran çoxlu mətbuat var. Və dərhal müdafiə keçirlər. Aslan İsmailov Milli Onkologiya Mərkəzindən rüşvət ala bilmir. Ona görə tez-tez o məsələyə qayıdır. İndi relaksla bağlı yəqin onu da deyərlər ki, oradan da mən ala bilmirəm. Ona görə onları tənqid edir. Aslan Bey, bəs bu şəraiti kim yaradır ki, ölkədə qanunlar bu qədər çeynəndir? Əlbəttə ki, ən asan cavab odur ki, ölkənin prezidenti. İkinci asan cavab odur ki, hakimiyyət. Amma ən realı bilirsiniz nədir? Millət. Biz xalq olaraq bu şəraiti yaratmışıq. Niyə? Deyim sizə. Biz xalq olaraq hansı etiraz etmişik? Milli Onkologiya Mərkəzi ilə bağlı. Azərbaycanda yaşayıb, məni tanıyan hər kəs bilir ki, haqqımda 3 ildir gedən davalar, çıxarılmış 3 ittiham hökmü ancaq Milli Onkologiya Mərkəzində baş verənləri işlandırdığıma görədir. Haqqımda 3 dənə hökm çıxarıldı. Onlarla məhkəmə oldu. Mən heç kimdən xahiş eləmədim və hamı da bilsin ki, bundan sonra da heç kimdən xahiş eləməyəcəm ki, gəlin məni müdafiə edin. Ona görə ki, mən hesab eləyirəm ki, hər bir şəxsin bir daxili vicdanı var. Mən vicdanıma uyğun hərəkət eləyirəm. Mənim Milli Onkologiya Mərkəzi ilə indi Allaha qurban olun. Bu günə qədər heç bir problemim olmuyor. Nə özüm, nə qohum əqrabamdan heç kim heç vaxt orada olmuyordu. Arzu edirəm ki, heç kim də heç vaxt orada olmasın. Amma mən daim onu işıqlandırmışam, onu görür ki, mən bunu görmüşəm, bilirəm. Mənim məhkəmələrim olanda onlarla dəfə yazı yazdım ki, filan vaxtı məhkəməm olacaq. Xahiş eləmədim, gəlin. Amma 50 min ancaq deyək, qeydiyyatda olan onkoloji xəstələrdən 50 nəfəri mənim məhkəməmə gəlmədi. İndi kimdir günahkar bir onkologiya mərkəzində olanlardan? Günahkar elə bilirsiniz, tək onların müdiriyyəti həkimlərdir. Xeyr, həmin onkoloji xəstələrdir. Biz insan olaraq, biz hər birimiz bir ölkədə baş verənin günahkarı 10 milyon Azərbaycan xalqıdır. Aslan Ağa, siz qeyd etdiniz bir sıra məsələləri, bəs Azərbaycanda bir sıra deputatları, məsələn, Rövnə Qabdullayevdir, yəni bu İqbal bəyin özündür və onun insanda bir neçə deputatın haqqında mətbuatda yazdılar ki, deyirlər ki, bu deputat bu bizneslə məşğul olub, bu deputatın bu qədər mülkü var. Amma sorğulayamıyor və qeyd etdiniz ki, günahkar millət. Bəs millət nə etməlidir? Millət etirazını bildirir. Mən yenə sizə deyirəm. İndi bu dəqiqə mənim müxalifət partiyalarının heç birinə münasibətim yaxşı deyil. Yəni, mən arzuladığım yoxdur. Mənim arzuladığım, inandığım hər hansı bir müxalifət partiyası olsa, sizə, yəni səmimi, həqiqətən mənim üçün yox, ətrafım üçün yox, hamı üçün yaxşı şərait yaratmağına çalışanları bilsəm, mən özüm orada məmnuniyyətlə sıravi partiya üzvü olacağım. Onu bilin. Amma bununla belə, bu günlərin, deyək, bir vaxtlar Milli Şura elan elədi ki, biz korrupsiyaya qarşı miting keçirdik. Neçə nəfər getdi ora? 2000 nəfər. Elədir. 200 min orada olsa bu hadisə baş verə bilərdi. Xeyr.